Tofaş markalı avtomobilin sürücüsünə nəqliyyat vasitəsində konstruksiya dəyişikliyi etdiyi üçün saxla işarəsi verilsə də o buna məhəl qoymayaraq hərəkətini davam etdirib. Bu barədə Respublika Baş Dövlət Yol Polisi İdarəsi məlumat yayıb. Bildirilib ki, görülən tədbirlər nəticəsində yol hərəkəti qaydalarını davamlı şəkildə pozaraq digər hərəkət iştirakçılarının da sağlamlığı üçün təhlükə yaradan sürücü Mahir Qasımov saxlanılıb. Sənədləri yoxlanılan zaman onun idarə etdiyi nəqliyyat vasitəsinin dövlət qeydiyyat nişanının başqa avtomobilə məxsus olması aşkarlanıb. Eləcə də sürücünün hərəkətləri şübhə doğurduğundan onun tibbi müayinədən keçməsi təmin oldu. Müayinə zamanı Mahir Qasımovun narkotik vasitə qəbul etməsi də müəyyən olunub. Məhkəmənin qərarı ilə Mahir Qasımovun sürücülük hüququ 1 il müddətinə məhdudlaşdırılıb və o 30 sutqa inzibati qaydada həbs edilib.